Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Dağıstanda baş verənlər, dindarların aeroportu tutması, orada baş vermiş zorakılıq Rusiya hakimiyyətini çox ciddi qorxudur. Putin təcili qaydada Təhlükəsizlik Şurasının iclasını keçirdi, çox ciddi şəkildə tədbirlər görməyə başladılar. Artıq aeroportu tutmuş dindarların böyük bir qismi təcili qaydada həbs olunub. Rusiya ona görə qorxdu bu hadisələrdən ki, Rusiya rəhbərliyi son vaxtlar mühasirədə olan qala qarnizonu kimi özünü hiss edir. Onlar başa düşürlər ki, Ukrayna ilə savaş Rusiya hakimiyyətini də dövlətlə birlikdə tükəndirir və onlar da başa düşürlər ki, haradansa hakimiyyət üçün, ümumiyyətlə Rusiyanın dövlət təhlükəsizliyi üçün ciddi problem çıxacaq. Və ona görə də gözlərini necə deyərlər, dörd açıb baxırlar ki, təhlükə haradan gələcək. Başa düşürlər ki, ölkənin daxilində legitimlikləri yoxdur, söykəndikləri bir ideologiya yoxdur, xalqın dəstəyi formal xarakter daşıyır, daha çox qorxduğuna görə insanlar hökuməti dəstəkləyir, sevgi yoxdur, ümumxalq sevgisi yoxdur və bunu Priqojinin qiyamı zamanı Putin özü başda olmaqla hökumət tam hiss elədi ki, demək olar ki, mövcud hakimiyyət üçün ölməyə hazır olan adamlar tapılmadı. Və ona görə bu qədər uğurla, heç bir itkisiz, maniyyəsiz Priqojin öz başının dəstəsi ilə Moskvaya yaxınlaşa bilmişdi. Demək, bütün bunların hamısı Rusiya hakimiyyətini qorxudur. O bir tərəfdən dövlətin resurslarının tükəndiyini də bilirlər. Artıq əvvəlki qədər ölkənin daxilində güc strukturları saxlaya bilmirlər. Rosqvardiyanın müəyyən hissəsində savaşa cəlb eləyiblər, maddi baxımdan imkanları da dövlətin məhdudlaşıb, sosial proqramları əvvəlki qaydada həyata keçirə bilmirlər və bütün dünya ilə qarşı durmadadırlar. Ona görə də bir daha vurğuluyuram, o mühasirədəki qala qarnizonu kimi hər tərəfdən təhlükə gözləyirlər və belə bir vaxtda növbəti təhlükə Mahaçqaladan, Dağıstandan gəldi. Birdən-birə qorxdular ki, situasiya Putin hakimiyyətinin nəzarətindən çıxa bilir. Bilirsiniz, avtoritar rejimlərin gücü onların yaratdığı qorxuda və liderlərinin xarizmasındadır. İndi biz yenə də, mən istinad edirəm, Priqojinin rəhbərliyi ilə Vagnerçilərin qiyamına, o hadisədə ardınca bir neçə aydan sonra Dağıstanda baş verənlər də göstərdi ki, artıq Rusiyanın liderinin xarizması da əvvəlki deyil. Rusiya dövlət maşının yaratdığı qorxu da əvvəlki deyil. Əvvəlki kimi artıq Rusiyanın dövlət repressiv aparatından insanlar qorxmur. Yəni bu saat səslərini çıxara bilmirlər, həddindən artıq çox qəddarlıqla həbs edirlər. Adi bir, məsələn, sosial şəbəkələrdəki yazılara görə uzun müddətli həbsə göndərirlər. Ona görə insanlar səsini çıxarmır. Amma rejimin büdrəməsini gözləyir. Məğlubiyyət yetim olur söhbəti var ortalıqda. Deməli, Rusiya hakimiyyəti də bunu bilir ki, əgər onların nə zamansa Ukrayna savaşında ayaqları büdrəsələr, bugün qorxutduqları insanların hamısı onların üstünə gələcək. Və ona görə də Rusiya hakimiyyəti belə şeylərdən qorxur. Həm də ona görə qorxur ki, söhbət Şimali Qafqazdan gedir. Şimali Qafqaz Rusiyanın, necə deyərlər, o Axilles tabanı, zəif nöqtəsidir. Çünki 90-cı illəri biz xatırlasaq, 2000-ci illərin əvvəllərini xatırlasaq, görərik ki, o zaman heç bir böyük savaş olmadan kənarda, yəni məsələn indiki Ukrayna ilə savaş kimi böyük bir savaş olmadan, təkcə elə Şimali Qafqazdakı savaşlar Rusiyanı nə qədər zəiflədə bilmişdi və neçə il ərzində Rusiyanı inkişafdan saxladı. Şimali Qafqazda belə bir potensial var və son hadisələr də göstərdi ki, orada müxtəlif dini cərəyanlar, məzhəb cərəyanları, onlar çox güclənirlər. Və son hadisələr onu da göstərdi ki, Rusiya mahiyyət etibarilə imperiya olaraq qalır. Bilirsiniz, indi Rusiyanın o böyük ərazisinin böyük bir hissəsində Ruslar əhalinin əksəriyyətini təşkil edirlər. Bir neçə istisnalar var Sibirdə bəzi yerlərdə, Volqa boyunda, bu Türk müsəlman respublikalarının olduğu ərazilərdə və Şimali Qafqazda bir neçə belə istisnalar var. Amma qalan o böyük ərazidə Ruslar belə deyək, etnik çoxunluqdurlar. Bu mənada Rusiyanın o imperiya təbiəti sanki pərdələnib. İndi hara baxırsansa xəritədə dediyim kimi 3-4 istisna ilə əksəriyyət Ruslardır. Amma mahiyyət etibarilə axı indiki Rusiya 100-dən artıq xalqın
özlərinin yaşadıkları ərazidə istilaya məruz qalması nəticəsində yaranmış bir imperiyadır. Və məlum oldu ki, vahid nəinki milli, dövlət identikliyi də yaranmayıb Rusiyanın tərkibində. Məsələn, bir Dağıstanlı ilə, bir Çeçenlə, bir İnguşla Buryatiyanı nə birləşdirə bilər? Məsələn, bu xalqlar niyə görə özlərini vahid dövlətin vətəndaşı saymalıdırlar? Onların vahid identikliyi nədən yaranmalıdır? Yalnız eyni xalq tərəfindən işğal olunduqlarına görə bu xalqlar bir düşünməlidirlər, bir vahid dövlət mənafeyini düşünməlidirlər və Rusiya rəhbərliyi onu başa düşür ki, həmin bu imperiya mahiyyətini örtbastır eləyən Rusiyadakı güclü avtoritarizmdir. Hərbi gücə söykənmiş, liderin xarizmasına söykənmiş və repressiv aparata söykənmiş bir avtoritarizm hər kəsi tabi olmağa məcbur edir. Amma özləri başa düşürlər ki, təbliğatda başqa şey desələr də, indi o resursları itirirlər. Xüsusilə də Ukrayna ilə savaşda mövqelər zəiflədikcə, hələ qarşıda daha böyük, ciddi hərbi məğlubiyyətlər gözləyir Rusiyanı. Biz bu barədə danışmışıq, ona görə də mən indi burada o detalları danışmaq istəmirəm. Sadəcə vurğulamaq istəyirəm ki, bütün məlumatlı ekspertlər Rusiya üçün gələcəkdə, uzaq gələcəkdə yox, məsələn, gələn il çox ciddi hərbi məğlubiyyətlər proqnozlaşdırırlar. Xüsusilə də Ukrayna çoxlu miqdarda F-16-lar alandan sonra bu Atakams raketlərinin daha kütləvi şəkildə Ukraynaya verildikdən sonra Rusiyanın hərbi məğlubiyyəti sürətlənəcək və hərbi məğlubiyyət sürətləndikcə repressiya imkanları azalacaq və hərbi məğlubiyyət artdıqca dövlət rəhbərliyinin, dövlət başçısının xarizması zəifləyəcək və bütün bunların hamısı mərkəzdən qaçma qüvvələrini gücləndirəcək. Yəni, Rusiya onsuz da baxır ki, təhlükə ona haradan gələ bilər və daha çox da artıq baş vermiş nümunələr göstərir ki, iki variantdan söhbət gedə bilər. Prigojinin rəhbərliyi ilə Wagnerçilərin qiyamı və həmin o qiyamçıların çox sürətlə, maniyyəsiz irəliləməsi və Putin hakimiyyətini qorumaq üçün könüllülərin tapılmaması və yalnız Lukaşenkonun vasitəçiliyi ilə danışıqlara girib faktiki Prigojinin aldadılması ilə bu qiyamın qarşısının alınması göstərdi ki, Rusiya bu qədər böyük dövlət maşını ilə bərabər hansısa hərbi qiyam üçün zəifdir. Yəni, hansısa başqa bir polkovnik, bir general, bir korpus, bir ordu üzünü çevirsə yenidən nə zamansa Moskvaya doğru, o zaman Rusiyanın dövlət maşını onu durdurmaqda yenə də aciz qala bilər. Bu birinci təhlükədir. İkinci təhlükə isə milli ucqarlardan milli və dini separatizm təhlükəsidir. Orqanizm zəiflədikcə, vahid mərkəzləşmiş bu imperiya dövləti zəiflədikcə, istər-istəməz həmin o milli ucqarlarda, vaxtı ilə işğal nəticəsində müstəqilliyini itirmiş indiki Rusiyanın muxtar respublikalarında həmin o mərkəzdən qaçma meyilləri güclənəcək. Bu zaman tendensiyalar müxtəlif ola bilər. Həm dini zəmində ola bilər bu, həm milli zəmində ola bilər bu, hətta iqtisadi zəmində ola bilər bu. Yəni, Rusiya rəhbərliyi başa düşür ki, Rusiyanın indiki şəkildə dövlət quruluşuna əsas təhlükə, o cümlədən rejimə əsas təhlükə milli, dini separatizm, mərkəzi hakimiyyətə qarşı həmin ucqarların qiyamı ola bilər, yaxud da hərbi qiyamı ola bilər. Ona görə də qorxuya düşdülər ki, cəmi bir neçə ayın ərzində əvvəlcə Prigojinin hərbi qiyamı Rusiyanı silkələdi, ardınca Dağıstanda Mahaçqalanın bir neçə saatlıq da olsa nəzarətdən çıxması o potensial nümayiş etdirdi ki, baxmayaraq ki, Rusiya hələ hərbi cəhətdən məğlub edilməyib, Rusiyanın hələ də kifayət qədər böyük ordusu var və hələ bir müddətdə Ukraynaya qarşı savaşı davam etdirmək iqtidarındadır. İqtisadi baxımdan da hələ bu dövlət tükənməyib, hələ ciddi sosial sarsıntılar qabaqdadır, amma artıq indidən dövlətin sütunlarına balta vuracaq, o cümlədən rejim dəyişikliyinə gətirib çıxaracaq, həmin bu iki proses baş verib, artıq baş verib yəni. Prigojin qiyamı və Dağıstanda situasiyanın bir müddət nəzarətdən çıxmağı. Ona görə də Putin və komandası çox narahatdırlar. Onlar bu iki hadisəyə gələcəkdə Rusiyadakı sistemi, rejimi silkələyəcək və hətta nə zamansa dəyişə biləcək hadisələrin ilkin, belə deyək ki, rüşeymi kimi baxırlar.
Yani indi baş verenler daha büyük miqyasda baş versə, o zaman Rusiyanın dövlət aparatı həmin bu təmayülün qarşısını ala bilməyəcək. Təsəvvür eləyin ki, həmin bax bu dini zəmində olan separatizm, əgər kütləvi şəkildə bir neçə respublikanı əhatə eləsə, milyonlarla insanı əhatə eləsə, yaxud etnik zəmində, deməli o mərkəzdən qaçma təmayülü ciddi şəkildə güclənsə, yaxud da Rusiyanın artıq hərbi məğlubiyyətini görüb, Rusiyanın heç olmasa qalan hissəsini xilas etmək motivi ilə hansısa hərbi hissələr rejim dəyişikliyinə əl qoymaq istəsələr, o zaman Rusiya hakimiyyəti üçün çox ağır olar. Ona görə də qorxu içindədirlər, əslində bu başa düşüləndir və buradan başqa bir nəticə də çıxır ki, elə bizim üçün və başqa bütün avtoritar rejimlər üçün də ki, deməli, əgər normal hüquqi dövlət qura bilməmisənsə, əgər dövlətin təhlükəsizliyi bir adamın demək, avtoritetinin üzərində və zorakılığın üzərində bərqərar olubsa, belə bir sistemin mövcudluğu təkcə həmin şəxs və həmin sistem üçün yox, dövlətin özü üçün də təhlükədir. Çünki, baxın, oturuşmuş dövlət mexanizmi olan, demokratiyası olan, hakimiyyət bölgüsü olan ölkələrdə hansısa siyasi kriz baş verəndə nə edir insanlar? Növbədən kənar seçkiyə gedirlər, hökuməti parlamentdə dəyişirlər. Yeni seçki keçirdirlər, hökuməti dəyişirlər. Daha dövlət mexanizmini yıxmaq heç kimin ağlına gəlmir. Dövləti parçalamaq heç kimin ağlına gəlmir. Siyasi rejimi dəyişmək heç kimin ağlına gəlmir. Çünki demokratik sistemlərdə, sistemin daxilində növbədən kənar seçkilər və digər demokratik mexanizmlərlə hökumətin siyasətinə təsir etmək, təsir alınmayanda onu dəyişmək mexanizmi olur. Amma harada ki, xalqların rejimlərə təsir eləmək mexanizmi yoxdur, hökumətləri dəyişmək mexanizmi yoxdur, o zaman həmin rejimlər böhrana girəndə təkcə rejim böhrana girmir, dövlət də böhrana girir. Bax, bizim gözümüzün qarşısında hal-hazırda Rusiyanın dövləti də artıq o böhranın ərəfəsindədir.